İndi isə daha ətraflı kənd təsərrüfatının müxtəlif sahələrində qızğın iş gedir. Taxıl biçini artıq başa çatır. Sahələrin 97% biçilib. Əvəzində üzüm yığımı başlayır. Çay plantasiyalarından da yığım davam edir. Bitkiçiliklə yanaşı heyvandarlığı üzrə yüksək nəticələr əldə olunur. Hacıqabul rayonunda ötən illə müqayisədə ət, süd, yun istehsalı artıb. İsmayılı rayonunun cənub zonası olan Kürdmaşı kəndindəki üzüm bağlarında məhsul yığımına başlanılıb. Rayon Dövlət Aqrar İnkişaf Mərkəzindən bildirilib ki, hazırda bağlardan yığılan üzüm tez yetişən prima sortudur. Yığılan məhsul satış üçün ətraf rayonların bazarlarına, eyni zamanda Bakı şəhərinə göndərilir. Qeyd edək ki, İsmayılı rayonunda 1121 hektar üzüm bağı mövcuddur. Bağların 1012 hektarı bar verəndir. Plantasiyaların 310 hektarı süfrə sortudur. Astarada isə çay plantasiyalarının ikinci yığım başa çatıb. Rayon Dövlət Aqrar İnkişaf Mərkəzindən verilən məlumata görə, rayonun 187 hektar məhsuldar çay sahəsindən indiyə dək 197.263 kg yaşıl çay yarpağı yığılıb. İyulun sonlarında rayonun çay becərənləri üçüncü məhsul yığımına başlayacaqlar. Ötən il Astara rayonunda 530 ton 200 kg yaşıl çay yarpağı istehsal olunub. Hər hektardan götürülən məhsuldarlıq 28 sentner təşkil edib. Bu ildə məhsuldarlıq yüksəkdir. Hacıqabulda heyvandarlığın inkişafına xüsusi diqqət yetirilir. Yeni heyvandarlıq təsərrüfatları yaradılır, eləcə də malqaranın cins tərkibi yaxşılaşdırılır. Həyata keçirilən tədbirlər nəticəsində rayonda heyvanların baş sayı, ət, süd və yun istehsalı il-il artır. Rayon Statistika İdarəsindən bildirilib ki, hazırda rayonun heyvandarlıq və fərdi təsərrüfatlarında 39.417 baş malqara və 138.228 baş qoyun keçi saxlanılır. Bu ilin 6 ay ərzində rayonun heyvandarlıq təsərrüfatlarında 4448 ton ət, 10244 ton süd, 231 ton yun istehsal olunub ki, bu da ötən ilin eyni dövründə istehsal olunan ətdən 9 ton, süddən 375 ton, yundan 2 ton çoxdur. Lalə Quliyeva, Əntiqə Fərəcova, Xəbərlər. Ölkəmizdə zəngin ənənəsi olan baramaçılıq sahəsində bu il bir yenilik yaşandı. Zərdabda ikinci mərhələdə də barama yetişdirilməyə başlanıldı və ipək qurduları cəmi 23 gündən sonra barama toxudu. Kümçülər artıq həmin baramanı təhvil verirlər. Tədarükün ilk günündən yüksək məhsuldarlığa nail olunduğu görünür. Bugünkü birinci maya yaz baramasında 60 qram qurddan 150 kilo barama vermişəm. İndiki yay qurdundan da 15 qramdan 33 kilo barama vermişəm. Çox güzel keyfiyyətli barama təhvil vermişik. Yem bazamızda boldu. Heç bir çətinliyimiz olmuş yem barəsində. Məhz yem bazasının kifayət qədər olması zərdablı kümçülərə ikinci dəfə barama yetişdirməyə stimul verib. Çünki ötən illərdə rayonda 500 minə yaxın tutting əkilib. Mövcud yem bazası və kümçülərin bu sahəyə marağı nəzərə alınaraq yay mövsümündə becərilmək üçün Çin Xalq Respublikasından barama toxumu gətirilib. Qax damazlıq ipəkçilik stansiyasında dirildilən 300 qurdu ipək qurdu toxumu iyunun 26-sında kümçülərə paylanılıb. İpək qurdlarına becərmə dövründə xüsusi qulluq göstərilib və nəticədə cəmi 23 gün ərzində ipək qurdu barama sarmağa başlayıb. Bu da yenilikdir, çünki indiyədək barama yetişdirilməsi 40 günə başa gəlirdi. Kümçülər yay yemlənməsi adlandırılan ikinci mərhələdə əldə olunan baramanı Azərpək Məhdud Məsuliyyətli Cəmiyyətinə təhvil verməyə başlayıblar. Zərdaflılar 300 qutuya yaxın barama qurdu götürmüşlər və 10 tona yaxın barama gözlənilir. Hal-hazırda bugün 500 kiloya yaxın qəbul eləmişik. Zərdab barama istehsalına görə son illərdə ardıcıl olaraq liderliyini qoruyur. Bu il hətta ikinci mərhələnin nəticəsi nəzərə alınmadan belə bu rayonda təxminən 65 ton barama tədarük olunub. Ölkə üzrə isə bu rəqəm 630 tondur. Röyü Qarabağlı Samir Quliyev, Səmaya Quliyeva, Xəbərlər.